Sabirabad rayonunda güclü yanğın baş verib. Hadisə mərkəzi bazarda və yaxınlıqdakı ticarət mərkəzində qeydə alınıb. Yanğın təxminən 1000-1500 kvadrat metr sahəni əhatə edib. Yanğınla bağlı Fövqəladə Hallar Nazirliyi 3 saylı çağırış elan edib. Hadisə yerinə Sabirabad, Saatlı və Şirvan rayonlarından 10-a yaxın yanğın söndürən maşın cəlb olunub. İlkin ehtimalı görə yanğın mağazaların birində olan soyuducuda yaranmış qısa qapanmadan qaynaqlanıb. Yanğın Fövqəladə Hallar Nazirliyinin yanğın söndürənləri tərəfindən söndürülüb. Bu da bu sabah yemezler. Yuvarlanırsak bırakıyamadın mı ya?